Sədərək Ticaret Mərkəzində yangın baş verdi. Yangın Ticaret Mərkəzinin 9-cu sırasında baş verdi. İlkin ehtimallara görə hadisə elektrik naqillərindəki qısa qapanmadan baş verib və yangına dərhal müdaxilə olunub. Həm Ticaret Mərkəzində fəaliyyət göstərən vətəndaşlar, eyni zamanda Ticaret Mərkəzinin əməkdaşları, mühafizə əməkdaşları və əraziyə cəlb olunan Fövqəladə Hallar Nazirliyinin canlı qüvvəsi tərəfindən yangının qarşısı qısa zamanda alındı. Yangın nəticəsində həm bu sıradakı bəzi mağazalara ziyan dəydi, eyni zamanda ticarət mərkəzinin məhz bu hissəsində dam örtüyünün müəyyən bir hissəsi yanaraq təmiz külə döndü. Yuxarıdan başladı yanmağa, töküldü elə malların üstünə, yandı külə döndü də. Sizin mallara ziyan dəyib? Evde, hamısı əriyib qalıb içəridə, bir de yığmışım bura. Ya hamısı yanıb. Heç nə qədər ziyandır? Rahat bir 8000, 9000 azı yani ziyanı var. Birinci oradan başladı da bak kabildən. Toplardan ha? Ha, toplardan başladı. Partladı ha. Tez yayıldı. Belə də bu anı momentə yayıldı tez. Amma qarşı tez aldılar. Qarşı tez aldılar. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyi də məlumat yayıb. Yangın nəticəsində ilkin məlumata əsasən ümumi sahəsi 37 kvadrat metr olan bujiteriya mağazasının lambirdən ibarət tavanı 8 kvadrat metr sahədə və mağazanın qarşısından keçən elektrik kabeli 10 paqonometr və ticarət mərkəzinin 9-cu və 10-cu sıralar arası dam örtüyünə çəkilmiş üzdük 200 kvadrat metr sahədə yanıb. Qeyd edək ki, yangın baş verən ərazidə mağazalar alovdan mühafizə olunub.